Bugünkü gün üçüncü əməliyyatımızdır bu. Birinci əməliyyat dediğim gibi mastektomi olmuş xəstə idi. 13 gün sonra restin verilməsi. Bu əməliyyatımız isə saf süd vəzinə xərçəngi diagnozudur. Xanımda saat 11 istiqamətində, 12 götürsək, bura 11 istiqamətində T1 mərhələli bir törəməmiz vardı. Biopsi elədi, biopsiyamız xərçəng çıxdı, immunokimya müayinəmiz luminal A forma çıxdığı üçün biz əməliyyatı göstərik saatdir. Digər müayinələr, simptomlar falan hamısı yoxlandığı üçün əməliyyatı tam hazır olaraq göstərildi. Gördüyü kimi şiş qol qafına yaxın olduğu üçün biz bir kəsikdən, yəni bunu götürməklə eyni zamanda bir kəsikdən mavi boya vurmaqla qolçaltı limfadenində sentinel limfaden eləyəcəyik. Əgər sentinel limfadenlərimizdə problem çıxarsa, onda axsilar dizeksiyon yapacaq. Yox, əgər problem çıxmazsa, inşallah da çıxmaz, o zaman sadəcə bir kəsiklə qolçaltına toxunmadan, yəni axsilar dizeksiyon etmədən əməliyyatımızı bitirəcəyik. Gələcəkdə xəstələr deyil, gələcəkdə bu xəstələrimiz hansı şüa terapiyası almaq məsuliyyətində olurlar. Amma kemoterapiya belki almalı olmalı.